Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Zahar Baxşəliyev, mərhum əməkdar artist Tünzalə Əliyevanın ondan son xahişini yerinə yetirib. Pres az xəbər verir ki, hadisə Zaharla Günaydın verilişində yaşanıb. Belə ki, Tünzalə Zaharla son mesajlaşmasında onun gənc müğənnini efirə dəvət etməsini istəyib. Baxşəliyev bugünkü buraxılışda Nurlana adlı həmin ifaçını proqramda qonaq edib. Tünzalə, ruhun şad olsun. Söz verdim və etdim. Məndən ən son istədiyim bu idi, deyə aparıcı bildirib. Allah rəhmət eləsin. Yeri cənnət olsun.